Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu gün mən sizə şüyüklü ayran edəcəm. Yayın ən gözəl içəcəyi, sərinləşdirici şüyüklü ayran edəcəm. Bunun üçün bizə şüyük lazımdır. Şüyüdümü yumuşam, təmizdir. İndi isə doğrayacam. Əziz izləyicilərim, şüyüklərimi artıq doğradım. Gördüyünüz kimi bu əlavə edəcəm. Şüyüklərimi doğradım, əlavə etdim və bir banka qatığımız var. Qatığımızı da əlavə edəcəm. Kim istəsə qatığı, yəni qarışdıra bilər və yaxud da ki, blenderdə aça bilər qatığı. Mən biraz belə açılsın deyə qarışdıram və əlavə edəcəm. Üzərinə isə suyum var. Su keçəcəm. Üzərinə suyumuzu əlavə edirik. Və qarışdırırıq. Gördüyünüz kimi artıq gördünüz. Artıq ayranımız hazırdır. İçərisinə biraz duz tökürük. Haradasa. Gördüyünüz kimi artıq hazırdır və mən stəkana süzəcəm. Belə. Baxın. Qoyaq, gözlənsin. Nuş olsun, şüyüklü ayranıb. Artıq hazırdır. Nuş olsun.